Təhsil millətin gələcəyidir deyən Ulu Öndər Heydər Əliyev Azərbaycanın rəhbərliyinin birinci dövründə bu sahənin inkişafına xüsusi diqqət ayırıb. Ölkədə təhsil sisteminin təkmilləşdirilməsi istiqamətində kompleks addımlara başlanılıb. Hakimiyyətə gələndən sonra ilk növbədə Əliyev Maarif Nazirliyinin tərkibini təmizlədi. Bununla bağlı o dövrdə mühüm qərarlar qəbul edildi. Maarif Nazirliyinin tərkibi milliləşdirildi. Hələ ölkəmizə rəhbərliyin birinci dövründə 1969-1982-ci illərdə Azərbaycanda məktəb, ali və orta ixtisas təhsil müəssisələri üçün yeni binalar tikilib. İxtisaslı kadrlər hazırlayan təhsil ocaqları açılıb. Gənclərin ümumi orta təhsilə keçidini başa çatdırmaq və ümumtəhsil məktəbini daha da inkişaf etdirmək haqqında və 1973-cü ildə Kənd ümumi təhsil məktəblərinin iş şəraitini daha da yaxşılaşdırmaq haqqında qəbul edilmiş qərarlar nəticəsində Azərbaycanda orta ümumi təhsil məktəbləri şəbəkəsi genişləndirilib. Bölgələrdə 800-ə yaxın məktəb tiklərək istimara verilib. Kənd yerlərində məktəblər açıldı. Buların bir qismi dövlət büdcəsi hesabına, digər bir qismi isə kolxoz və sovxozların hesabına olurdu. O dövrdə ən böyük problemlərdən biri qızların təhsilə cəlb edilməsi idi. Bununla bağlı sistemli iş aparıldı, qərarlar qəbul edildi və qızlar təhsilə daha geniş şəkildə cəlb edildilər. Ümummilli liderin hakimiyyəti dövründə əldə edilən mühüm təhsil nailiyyətlər sırasında milli kadr potensialı, o cümlədən nadir ixtisaslar üzrə mütəxəssis kontingentinin yaradılması da önəmli yer tutur. Kənd yerlərini kadrlarla təmin etməkdən ötrüb, müsabiqədən kənar və ya yollayışla, göndərişlə tələbə qəbulu sayı artırıldı. Məqsəd bundan ibarət idi ki, kəndlər kadrlarla təmin olunsunlar kəndin sıyması dəyişdi. Ədər Əliyevin hakimiyyəti illərində ali məktəblərin sayı 17-yə çatdırıldı. Məxçivanda pedaqoji universitet açıldı, inşaat mühəndisləri instutu açıldı və xüsusi vurğulamaq lazımdır ki, həmin illərdə müasir ixtisaslara ehtiyacı nəzərə alaraq fakültələr açıldı. Məsələn, Azərbaycan Dövlət Universitetində, indiki Bakı Dövlət Universitetində Tətbiqi Riyaziyyat fakültəsi açıldı. Akademiyada İnformasiya texnologiyaları İnstitutu, İnformatika İnstitutu yaradıldı. Bular Azərbaycanın gələcəyinə hədəflənmiş məsələlər idi. 1970-ci ildən başlayaraq Azərbaycanlı tələbələrin keçmiş Sovet İttifaqının nüfuzlu ali məktəblərinə göndərilməsi ənənəsinin əsası qoyulub. O dövrdə SSR-nin 170 qabaqcıl ali təhsil ocağına 15 minə qədər Azərbaycanlı göndərilib. İstedadlı Azərbaycanlı gənclərin ölkənin qabaqcıl ali məktəblərində Amma o vaxt yeni ixtisaslarda təhsil almaq üçün göndərməsi oldu. Bu ixtisaslar müasir informasiya texnologiyalarını, kosmik sənayeni, tətbiqi riyaziyyat və digər sahələri əhatə eləyirdi. Heydər Əliyev belə hesab eləyirdi ki, həmin gənclər təhsil alacaqlar, Azərbaycanə qayıdacaqlar. Bunun da səbəbi var idi. Çünki o dövrdə mərkəzi Sovet hakimiyyəti qabaqcıl ixtisasları Müstəqil respublikalarda açmaqda maraqlı deyildi. Əsasən paytaxtda və digər iri şəhərlərdə açıldı. Və hər il də bu gənclərin sayı artırdı. Məsələn, 1982-ci ildə artıq Bir ildə göndərilən gənclərin sayı 700 nəfərə çatmışdı. Azərbaycanın rəhbərliyinin ikinci dövründə 1993-2003-cü illərdə də təhsil sahəsinin inkişafı Heydər Əliyev üçün prioritet olub. Bu illərdə Azərbaycanın təhsil sistemi təkmilləşdirilib və dünya təhsil sisteminin inteqrasiyası üçün əlavə dividendlər yaranıb. Əliyevin təhsil sahəsində ən böyük fəaliyyətlərindən biri Azərbaycan ali məktəblərini müsəlman şərqi ölkələri, o cümlədən Latın Amerikasından gələn gəncləri hazırlayan mərkəzə çevrilməsi oldu. Edər əliyə belə hesab eləyir ki, Məsliman şərqi ölkələrinə və o zaman deyildiyi kimi 3-cü dünya ölkələrinə təsir etməkdən ötürü Azərbaycan ali məktəblərinin maddi-texniki bazası gücləndirilməlidir, kadr potensialının keyfiyyəti yaxşılaşdırılmalıdır və bir mərkəzə çevrilməlidir. Bir rəqəmi söyləmək istəyirəm. Təkcə 1 il ərzində Azərbaycanda dünyanın 72 ölkəsindən 3000 nəfər tələbə təhsil alırdı. Sonradan bu şəxslər öz ölkələrində baş nazirlər, prezidentlər və müxtəlif vəzifələr tutdular, Azərbaycanın dostları oldular. Ümummilli liderin 1998-ci il martında Azərbaycan Respublikasında təhsil sahəsində islahatlar üzrə Dövlət Komissiyasının yaradılması haqqında sərəncamı imzalamasısa, bu sahədə təkmil qanunvericiliyin bazasının formalaşdırılmasıdır. Təhsil konsepsiyasının hüquqi əsaslarını yaradılması məqsədindən irəli gəlib. Qısa zaman kəsiyində komissiyanın hazırladığı Azərbaycan Respublikasının təhsil sahəsində islahat proqramı geniş müzakirələrdən sonra 99-cu ilin iyununda imzalanaraq qüvvəyəminib. Həmin proqram ölkəmizdə təhsil sisteminin beynəlxalq standartları ilə uyğunlaşdırılması ilə yanaşı, milli təhsil ənənələrinə sadiq qalmasını da təmin edir.